urinoterapiyə hər şeyin fövqündə duran bir müalicələrin ancaq düzgün gərək onunla istifadə eləyəsən və mən ailə üzvlərimi urinoterapiyasız qoymuram. İldə bir dəfə mən evlatlarımla məşğulam o barədə. Oğlumla da, qızımla da. Sizə bir 20 ildir. Bağırsaqları təmizləyir. Bütün xəstəliklər bağırsaqlardan gəlir. Sonra beyninə çox təsir eləyir. Bilirsiniz, xəstəlik elə bir şeydir ki, hansısa bir yerdə səni haqlayır. Ancaq o orqanın mərkəzi beyindədir. Əgər siz o orqanı müalicə eləyirsinizsə, mərkəz müalicə olunmursa, o xəstəlik mütləq qayıdır. İndi mən demək istəmirəm, çox xəstələri həvəsdən salmaq istəmirəm. Və elə bir müalicə lazımdır ki, onun mərkəzinə də təsir eləsin. Urinoterapiya o orqanın mərkəzinə təsir eləyir. Həkimlər nəyə bunun əleyhinədir, qorxuzurlar? Niyə? Çünki urinoterapiyanın yolu ilə gedəndə bir vaxt urina o xəstəliklə mübarizə aparır. Mənfi momentlər adamlar rastlaşır. Bəlkə bədəni səpir, bəlkə o saat qorxurlar. Deyir, oy, olmaz, urinoterapiya sənin bədənini zəhərlədi. Yox, onu düzgün istifadə eləmək lazımdır. Bu haqda mənim artıq 20 ildir soruşurlar, 20 ildə nəticəsini bilir. Yəni, 78 yaşına çatmağımın mənim urinoterapiyanı qəbul eləyib, razılaşıb və onunla istifadə eləməyim. Kitablarda öyrənmişəm, sonra Armstrong, pamoymu, yest, elə bir kitab var, onu oxumuşam. Mən sizə bir şey deyim. İndi qurtdan danışırlar, dərmandan danışırlar. Bir ailə var idi. Upadini deyirlər də, urina, upadini, urina. Yəni, qaynadırsan, sonra bağışlasınlar məni, həkimə imali edirsən. O ailə yanına bir ay getdim. 10 gündən sonra, imalədən sonra, torba-torba, o balaca qurtlar oraya, onlar düşdü torbanın içində. Böyükdən də balacadan. Bütün xəstəliklərdə effekti var. Ancaq düz tədbiq eləyəsən. Özünüz də məşğul ola bilərsiniz. 10 yaşına qədər uşaq siliyi içməlisiniz. 10 yaşına qədər. Hələ qarmonlar yoxdur. Uşaq nirz vivayəsi qarmonu içməlisiniz. Və bütün ailənin siliyin yığmalısınız, qaynatmalısınız. Uparini, urina. Onu imali eləməlisiniz. Və qurtların növündən asılı olmayaraq qurtlar töküləcək. Həkimlikdə 3 il işlədim. Əziz Bəyev xəstəxanasında işlədim. Sonra da Sridimayı iskali. Sonra da bir provokasiya olmalıydı. Onun qabağını almaq üçün çıxdım, getdim həkimlikdən. Bu təbiətdir. Bir də bilirsiniz, heç nəyin fikrini eləmirəm o barədə ki, kimin nəyəsə varsa, dəxli yoxdur mənə, sağlığına qismət olsun. Sonra mən belə şaxnaq gülüş eşidəndə sevinirəm, qızım yaman belə optimistik, hər şey. Mama, ты такая смешная, мамочка, ты во всем такая смешная. Qılta çəkəndə ürəyim açılır. Bir insanı görəndə, deyirsiniz, belə ürəyim yanır, əgər nəsə dəyişmək lazımdırsa, dilimə fərahat qoymuram. O saat deyirəm, yaraşır, yaraşmır. Mən insan sevirəm. Mən onun varlığını sevirəm. Baxmayaraq, necə mənə münasibəti var. Ancaq düşmanlarımla barışmıram,
bağışlamıram və razılaşmıram və danışmıram. Əlimə nə gəldi yerim, nə verdilər yerim. Bir dəfə verirlər, onda yalvara-yalvara. Mənə deyirlər ki, bəsindir. Ayaqud, nə olar, qurban olurum bir adam, bəsindir. Qarbışka çox sevirəm. Səhər nə inir, Yaqud o pendiri belə kəsir, laylay. Bir də yumurtanı yarı pişmişdi, verir. Ondan başqa heç nə vermir, çörək vermir. Ən ondan qabaq, son vaxtlar meyvə sevmirdim. Sevmirdim deyə belə alüdəsi döylüydüm. Qızıma görə də otururam qızıma meyvə yedirtmək üçün özüm meyvə yeyirəm ki, qızıma da belə. Günorta belə çörək vermir, çox vermir, ancaq yemək yeyirəm. Axşamdakı yalvarıram, qatıq içirəm. O da axır vaxtlar elədi. Nə bilirsiniz, biz indi bağda qalırıq, mən ikinci mərtəbədəyəm. Birinci mərtəbədə oğurluyuram çörək biraz. Çox şey oğurlaya bilmirəm. Oğurluyuram çörək, gizlədirəm orada-burada. Yuxarıda da qatıq var da, həmişə qatıq. Qapını bağlayıram, çörəyi doğruyuram, belə kruşqam var qatığın içinə. Gözüm də dörddür ki, indi səslər eşidilir. Qızım evdə olan dedir, mama qurban səsin çıxmasın. Onu yeyirəm, bir də görürəm, qapı döyüldü. Pa, gedib doymuşam axı, açırım, Yaqut nədir, neynirsən, heç nə, açsan, yox. Ac döyürsən, derim, yox, acam, ancaq yemirəm, qoymursan yemirəm, qorxuram deyə, nə yemirsən? Mənim həm balam, həm anamdır. 10 illərdir qızım, illərdir yox. Mənim evlatlarım, oğlum, qızım məni ona tapşırıb. Ancaq evlatlarımın böyüyü, başı, tacı odur. Evlada tərbiyəni burdan verirlər. Artıq bətnindən verirlər. Bilirsiniz, 4 aylıqdan sonra evlat nəfəs alır bətnində. Dediklərini eşidir, deyənləri eşidir sənə ünvanına. Sənin həyəcanını bilir, niyə həyəcanlanmışsın. Hətta ana evladından canın qutaranda o hiss edir, gedir bir küncdə gizlənir, məni tapmasın həkim. Hətta orada o mübarizəyə başlayır. Necə mən anamla mübarizəyə başladım, anam məni tələf eləmək istəyəndi. Bəli, mənim Allahım sən döyürsün, mənim Allahım özünəm, özüməm, yəni Allahım, o mənim doğulmaq haqqım sənin iradəndən keçmir, ana. Əgər bu vaxt, əgər mən 1 ay müharibədən sonra doğulmalıyamsa, deməli, mən doğulmalıyam. Anam mənim 62 yaşında dünyasını dəyişdi. Hətta onun çəkdiyi əziyyətlər, mənim əziyyətim də onun çiynində müharibə döyürü, çox əziyyətlə böyümüşük, çox əziyyətlə yaşamışıq. Hətta o illər də, onda 72 yaş, 72 yaş mənim üçün, oy, mən bir belə yaşasam, xoşbəxt adam olaram. Ancaq bacımın, solmaz bacımın, Fransadan, haradasa onda Fransaya, kartları var idi. Karta baxdı, dedim ki, olmaz, bax gör, nə vaxt mənim nöqtəm olacaq. Baxdı, baxdı, dedi, 72 yaşında dünyanı dəyişəcəksən. Dedim, bir belə kimdir yaşan? Axudum yoxdur bir belə yaşamağa. İndi 78-ə çatmışam, 4 dəfə mikroinsult keçirdim, indi mən kontrol altındayam. Gündə bir neçə dərman içirəm, getdikcə də azalır dərmanlarım. Mənim yana kontrolum Yaqutumdur. Hətta dərman qabım var, onu ilə dalımca gəzir. Yox, yox, eləmirdim, ancaq indi məcburam.
kontroldan da keçmirəm. Elə mənim elə dərmanlarım var ki, ömrü boyu do kolokolçika içməliyəm.